Azərbaycan Respublikasının Qarabağ ərazisində fəaliyyət göstərmiş qanunsuz erməni silahlı birləşmələrinin törətdikləri sülh və insanlıq əleyhinə müharibə, terrorçuluq və digər cinayətlərin araşdırılması ilə bağlı başlanılmış cinayət işləri üzrə Azərbaycan Respublikasının Baş Prokurorluğu və Dövlət Təhlükəsizlik Xidməti tərəfindən kompleks tədbirlər həyata keçirilir. Araşdırmalar zamanı Azərbaycanın Xankəndi şəhərində anadalanmış, 1973-cü il təvəllüdlü Harutyunyan Arayev Vladimiri tərəfindən Azərbaycan Respublikasının ərazisində Qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti və digər adlar altında təcavüzkâr müharibənin aparılmasında iştirak edilməsi, muzdların yığılması, onlara təlim keçirilməsi və maliyyələşdirilməsinə, həmçinin onlardan hərbi münaqişədə və hərbi əməliyyatlarda istifadə edilməsinin təşkil olunmasına, silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarının pozulmasına, silahlı münaqişə dövründə cinayətkar əmr verilməsinə əsaslı şübhələr məhnedilmişdir. Bundan başqa Ərayı qara dünyan tərəfindən Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrin formalaşdırılması və fəaliyyətinin təşkilinə cinayətkar birlik halında həmin birləşmələrin silah, onun komplekt hissələri, döyürçürçatı, partlayıcı maddələr, hərbi texnika və əskəri ləvazimatla təchizinin pullardan istifadə hazırlığı üzrə təlimlərin təşkil edilməsinə, eləcə də qaçaqmalçılıq yolu ilə ölkəmizə gətirilməsinə və terrorçuluğun maliyyələşdirilməsinə əsaslı şübhələr məyən edilmişdir. İstintaq əməliyyat tədbirləri nəticəsində həmçinin Arayı Karutunyan tərəfindən terror aktlarının törədilməsi məqsədi ilə Azərbaycan Respublikasının ərazilərinin davamlı şəkildə minalanması, cəbhə zonasından kənarda yerləşən əhalinin sıx məskunlaşdığı Azərbaycan Respublikasının Gəncə şəhəri və Bərdə rayonunun yaşayış məntəqələri və mülki obyektlərini hədəf alaraq ballistik və digər növ raketlər atılmaqla çoxsaylı mülki şəxslərin öldürülməsi və onlara müxtəlif dərəcəli bədən xəsarətlərinin yetirilməsi, mülki və hərbi infrastrukturun, ağıl nəfçələrə səbəb olan ziyan vurulması ilə nəticələnən terror hücumunun təşkil olunması və digər çoxsaylı cinayətlər törədilməsinə əsasla şübhələr məynədilmişdir. Arayı Karutunyan 2020-ci il oktyabrın 28-də Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxslə qismində cəlb edilmiş, varisində məhkəmənin qərarı əsasında Həbs qət imkan tədribi seçilərək beynəlxalq axtarışa verilmişdir. Cari il oktyobrun üçündə Aray Karutunyan Dövlət Təhlükəsizlik Xidməti tərəfindən Xankəndi şəhərində saxlanılmış, ona Cinayət Məcəlləsinin 100, 116, 117, 120, 214, 214-1, 214-3, 218, 279-cu və digər maddələri ilə ittiham elan edilmişdir. Azərdə Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluq tərəfindən zəruri və təxirə salınmaz istintaq əməliyyat tədbirləri davam etdirilir.